Nəhayət görüşə bildim. Bütün ona dəstək olan, əqidəsindən asılı olmayan hər bir şəxsə təşəkkürünü bildirdi və eyni zamanda qeyd etdi ki, əgər ona qarşı olunan ittihamlara son qoyulmasa, Sudan da imtina edəcək. Səhhətinə hədsiz dərəcədə zəifləmə vardı və eyni zamanda demək olar ki, bədən müqavimətini itirib özünü deməyinə görə və hətta dedi ki, artıq gözlərim belə yaxşı görmür. Və bir məsələni də bildirdi ki, Adil Qeybulladan, həkim Adil Qeybulladan çox razılıq bildirdi və qeyd etdi ki, o mənə hətta uşağı kimi yanaşır və eyni zamanda hal-hazırda onun əhatə olunduğu penitensiar müəssisənin işçilər haqqında da çox razılıq bildirdi. Dedi ki, sağ olsunlar, yəni istənilən ehtiyacımın yerinə yetirilməsinə fiziki cəhətdən, mənəvi cəhətdən yardım edirlər. Və dedi ki, yəni aclıq aksiyasını davam etdirəcək. Qəti olaraq bir qida qəbul etməyib və eyni zamanda qidalandırıcı sistemlərin köçürülməsinə qəti olaraq etiraz eləyib. Hətta qeyd etdi ki, artıq fikirlərimi belə düzgün ifadə eləyə bilmirəm. Bəzən huşsuzluq yaranır, danışmaqda belə çətinlik çəkirdi. Bu günə qədər sizin görüşə buraxılmamağınızın səbəbi nə idi? Hansı səbəbdən buraxılmamağınızın? Yəni, mən səbəbini bilmirəm artıq da. Yəni, bugün artıq 4-cü cəhdimdir. 4-cü cəhdimdə artıq görüşə bildim. Yəni, bugünə qədər görüşməməyimin səbəbini bilmirəm, görüşə imkanı verilməməyimin səbəbini bilmirəm. Orada səbəb də yoxdur, icazə də lazım deyil. Sadəcə səbəbsiz olaraq görüşə buraxılmamışam. Və özü qeyd etdi ki, hər gün bir vəkilim yanıma gəlməlidir. Çünki mənim səhhətimlə bağlı onların bilmək hüququ var. Və məndən də xahiş elədi ki, aidiyyatlı orqanlara bu barədə məlumat verin. Yəni, siz dediniz ki, tələbləri yerinə yetməsə, quru aclığa, yəni Sudan da imtina edəcək. Bəli, bəli, tələbləri yerinə yetirilməsə, artıq Sudan da imtina edəcəyini həkiminə və digər penitensiar xidmətin əməkdaşlarına bildirib. Yəni, ümid edirəm ki, tezliklə ədalət zəfər çalacaq, Tofiq bəyə qarşı olan bütün bu ittihamlara son veriləcək və acılıqına qovuşacaq. Salam, biz elə Agil bəyin görüşündən sonra biz indi eşitdik dediklərini. Biz də çox narahatıq, artıq gözünün çox zəiflədiyini, çox halsızlaşdığını, əlini belə rahat tərpədə bilmədiyini dedi. Və çox, həqiqətən çox narahatıq ki, hər an hər şey ola bilər ki, bunu öz həkimi Adil Qeybulla da bildirir ki, xəstəxanada olsa belə, biz ona öz müşayiətimiz altında olsa belə, bu adam qida qəbul eləmir və qida qəbul eləmir və səhhətində hər an ciddi problemlər yarana bilər. Koma təhlükəsi hələ də qalır. O, biz çünki ona qida tərkibli heç nə eləmirik. Bunları dedi və dedi ki, əgər mənim barəmdə hakimiyyət tez bir zamanda qərar verməsə, mən hətta sudan belə imtina eləyəcəm. Artıq top hakimiyyətdədir. Onlar qərar verməlidir. Ya Tofiq Yağubunu barəsən tez bir qərar çıxartmalıdır. Ancaq Tofiq Yağub da ki, onun necə prinsipial olduğunu bilirlər və geri dönməyəcək qərarına qəti olduğunu bildirirlər. Qərar verməlidir. Ya Tofiq Yağubu xəstəxanada bu şəraitdə acına davam edib ölümə məhkum olacaq ya da hakimiyyət onu məcbur qalıb tez bir zamanda azadlığa buraxacaq. Hamı siz deyən kimi Tofiq bəyin israrlı, prinsipial olduğunu bilir. Bir ailə üzvü kimi siz daha yaxından bilirsiniz. Yəni o qərar verdi ki, axıra qədər gedəm deyilir. Qərar... Son vaxtlarda onun səhhətində ümumiyyətlə geriləmə var idi, əməliyyat olunmuşdu. Bu necə? Yəni, quru aclığa keçmək sizcə necə ola bilər? Əlbəttə ki, ciddi təhlükədir. Onsuz da kifayət qədər çox zəifləyib, çox çəki itirib. Yəni, bu acı 15 gündür artıq. Yəni, bir gün deyil, iki gün deyil. Adam bir gündə 5 saat ac qalanda özünü çox diskomfort istəyir, halsız istəyir. Bir də qaldı 15 gün olur. Əlbəttə ki, bu 15 günün aclığın böyük fəsadları olacaq. Hətta uzun müddət Tofiq Yağub əgər indi azadlığa buraxılsa, uzun müddət bununla bağlı gərək müalicə alsın ki, o əvvəlki vəziyyətinə geri qayıtsın. Çünki həbs olunmamışdan qabaq 19 oktyabrda işgəncə görmüşdü mitingdə tutulan zaman. Ondan sonra o işgəncələrdən sonra məcbur oldu, əməliyyat olundu. Ondan sonra həbs olunmağı və bu həbsin də pandemiya dövrünə düşməsi və həmin vaxtda sovqatların uzun müddət qəbul olunmaması sözsüz onun səhhətinə ehtiyaclarının heç biri olmadığına görə onun səhhətinə ziyan, böyük ziyanı oldu, təsirsiz ötüşmədi. İndi isə
bu dönemde artık etirazını onsuz da bilir ki o qərardan geri dönən deyil və çox prinsipialdır. Hətta biz belə ona deyə bilmirik ki, acılığı dayandı. Çünki bilirik ki, bu boşdur, əbəsdir, onun qərarı qətidir və geri dönməyəcək. Ona görə onu deməyin bir anlamı yoxdur. İndi isə deyirik, top hakimiyyətdədir, onların sahasındadır. Onlar qərar verməlidir, artıq necə olacaq? Ya Tofiq Yaqublu azad eləyəcəklər, ya da Tofiq Yaqublu etirazına davam edib ölümə doğru gedir və həyatını itirəcək və bunun məsuliyyətini də hakimiyyət daşıyır və daşıyacaq da. Tofiq Yaqublu bu xəstəxanada dır. Amma bu demək deyil ki, bütün məsuliyyət, məsələn İlham Əliyev buradan məsuliyyətdən kənarlaşır. Tofiq Yaqublu hər an hər şey eləyə bilərlər. Həkim 7-24 yanında ola bilmir ki, gecə yanında olur məsələn. Yenə də bunun məsuliyyətini İlham Əliyev daşıyır, hakimiyyət daşıyır. Ona görə biz Tofiq Yaqublu dərhal daha da səhhətində çox ciddi problemlərin olmadığı vaxtda tərhal onun azadlığına buraxılmasını tələb edir. Son vaxtlar baş verən bəzi xoşa gəlməz hallar barədə vəkili qısaca danışdı. Siz ailə üzvü kimi ona münasibətini bildirdiniz. Aydındır. Birinci onu xüsusi qeyd edeyim ki, altını çizərək qeyd edeyim ki, birincisi adi doktor, həkim, neurocərrah deyil. Və Oktay bəyin də məsələsi tamam fərqlidir. Yəni Tofiq Yaqubun məsələsi tamam fərqlidir. Adil Qeybulla, Oktay Güləliyevin məsələsi tamam fərqlidir və Adil Qeybulla məsələn o gün mən Meydan TV-dəki canlı yayımına baxdım. Bu adam Oktay bəyin bura gətirilməsində, əməliyyat olunmasında onun heç bir rolu olmayıb. Yəni ki, məncə səbəbkarı Adil yəni Adil bəy də yox da Oktay bəyin durumunun baiskarını Adil bəy də yox. Bu hakimiyyətdə tapmaq lazımdır. Onları günahlandırmaq lazımdır. Çünki Oktay bəy bu hala salan bu hakimiyyətdir və məsuliyyəti onların o məsuliyyəti də onlar daşıyır. Adil doktor bizim ailə həkimimizdir. Çoxdan tanıyırıq və eyni zamanda bu Adil bəyin ilk acil aksiyasındakı iştirakı deyil. O əvvəllərdə məsəl üçün Qənimət Zahidin, Rauf Arifoğlunun acil aksiyasında onların səhhəti ilə bağlı onun həkim müdaxiləsi olub, heç acil olmasın. Məsəl üçün Xədicə İsmail həbsdə olanda onun yenə müayinəsi ilə bağlı yenə Adil Qeybulla getmişdir. Yəni belə bu Adil Qeybulla bu şeylərdə sağ olsun öz təşəbbüsü olub. Ailə olaraq da bizim təşəbbüsümüz olub ki, o bizim Tofiq Yaqubun bu dönəmlərdə onun səhhətini nəzarət eləsin. Çünki Tofiq Yaqubun səhhətindəki problemləri o daha yaxşı bilir. Həm də ki biz hakimiyyətin o cəl çəkmə müəssisəsində olan həkimlərə inanmırıq. Yəni onların bizə məlumatın qərəzli olduğunu daha çox ehtimal edir. Ona görə də bizim üçün daha ətraflı, dəqiq, qərəzsiz informasiya Adil Qeybulanın bizə dediyi məlumatı Tofiq Yaqubun səhhəti ilə bağlı. Ona görə də biz ona çox etibar edirik və biz bunun üçün Avropa Məhkəməsi vəkil Agil Layıç 39-cu qayda üzrə ərizə ünvanlayıb ki, biz istəyirik ki, həmin o acılıq dönəmi, Tofiq Yaqubun acılıq elətdiyi dönəmdə Adil Qeybulla ona nəzarət eləsin. Yəni artıq Agil dəndi gəldir ki, huşunu itirir arada, halsızdır, gözü çox zəif görür, əllərini rahat hərəkət elətdirə bilmir, eləyə bilmir. Adil Qeybulla nə üçündür? Adil Qeybulla o üçün onun görə oradadır ki, uzaq-uzaq nəsə tam daha ciddi bir. Çünki o Adil Qeybulla da Tofiq Yaqubun iradəsinin əksinə gedə bilməz. Ona deyə bilməz ki, sən acılığı dayandır. Həkim kimi tövsiyə eləyə bilər, amma ona deyir mən onun fikrindən döndərə bilmərəm və bu da mümkün deyil. Adil Qeybulla sadə onun üçün nəzarət edir və ən kritik anda ona müdaxilə etmək üçün oradadır.